adətən ilk dəfə xarici ölkəyə gedən insanların özünə və ətrafdakılara ünvanladığı bir sual olur. Turla yoxsa fərdi səyahət? Hər iki səyahət növü insanların seçiminə görə dəyişir. Bunlarsa bir çox səbəblərlə əlaqəlidir. Önəmli məsələlərdən biri də odur ki, siz xaricə gedəndə istirahətə gedirsiniz. Siz heç bir məsələ üçün narahat olmursunuz, heç bir məsələ haqda düşünmürsünüz. Sizin tur agentiniz sizə köməkli göstərir. Bütün turlarla bağlı, aktivitilərlə bağlı transfer, otellər, istənilən restoranlara, teatrlar, konsertlara giriş biletləri hətta biz tərəfdən hazırlanıb göndərilir. Adətən qrup turlarda daha uyğun olur ki, biz turizm şirkətlərindən bu xidmətləri alaq. Çünki turizm şirkətlərindən aldıqda biz daha peşəkar xidmət almış oluruq. Biz burada təyyarə biletimiz, sığortamız və bütün paketi alırıq ki, artıq qrup şəkildə hərəkətdə bizim hər bir marşrutumuz, addımımız belə deyək də, daha düşünülmüş planlı şəkildə olur. Təcrübəyə əsasən, fərdi səyahətçilər sərbəstliyi və çoxlu gəzməyi sevən şəxslərdir. Turlara müraciət edənlər isə rahatlığa və planlı səyahətə üstünlük verirlər. Hər iki səyahət növünün müxtəlif müsbət və mənfi tərəfləri var ki, bu da insanların zövqünə görə dəyişir. İndividual olaraq səyahət eləmək istəyirsə, çox rahatlıqla biz müxtəlif yerlərə bu turları özümüz şəkilləndirə bilərik. Amma riskləri nəzərə almaq lazımdır hər zaman. Çünki onlayn aldığımız biletlərdə bizdə çaşqınlıqlar yarada bilər. Orada bəzən xırda hərflərlə yazılmış şərtləri bəzən oxumuruq. Onunla bağlı suallar yarana bilər ki, bizim tətilimizi orada müəyyən qədər çətinliyə sala bilər. Səyahət etməyi sevənlər üçün xüsusi qaydalar yoxdur. Yeni yerlər görmək, müxtəlif insanlarla tanış olmaq və özünü inkişaf etdirmək hər ikisi üçün keçərlidir. Turlarla səyahətin müsbət tərəfinə gəlincə isə... Təcrübəmizdən irəli gələrək deyə bilərəm ki, bəzi otellərin biletləri bizdə daha ucuz olur. Bəzən, məsələn, hansısa transfer gecikə bilir və özləri bron etdikləri zaman onlar transferlə əlaqə saxlaya bilmirlər. Amma tur şirkətindən bron etdiklərinə görə, tur şirkətindən əldə etdiklərinə görə paketi onlar dərhal bizimlə, agentlərlə əlaqə saxlayıb problemlərini həll edə bilirlər. Unutmayın, istər turla, istərsə də fərdi səyahət edərkən ən önəmlisi özünü və dünyanı kəşf etməkdir. Səyahətinizin formasından asılı olmayaraq, əsas odur hər şey ürəyinizcə olsun. Həmişə gəzməkdə. Fidan Eldarova, Mirza Abbasov, Əli Abbaslı, Səhər Çağı.